Mən yardımımın Perinbel kəndindən heç vaxt ora asfalt gedib çatmamışdı. Bu təşəbbüsünə mən çıxış elədim, yardımım Perinbel kəndində olan məsafəsini asfaltlaşdırma və bu təşəbbüs nəticəsində Cənab Prezidentin tapşırığı ilə Salih müəllimin işə qarışması ilə birbaşa nəzarəti ilə yardımlı Perinbel münasibətləri, nəqliyyat münasibətləri tarixində fantastik addım atıldı və bu günləri yardımlı Perinbel yolu Azərbaycanın ən yaxşı keyfiyyətli asfaltlarından biridir. Görürsünüz ki, siz televiziya rəhbərisiniz, Azərbaycanın tanınmış jurnalistisiniz, yəni insanlar sizi tanıyır. Amma mən sizə tam səmimi deyirəm ki, təkcə sizin çağırışınız deyil. Bütün vətəndaşların fikrinə Cənab Prezident eyni diqqətlə yanaşır. Eyni ilə müzakirə olunur, investisiya proqramlarına qoyulur. Heç vaxt insanın təsəvvür eləmədiyi o dağ kəndlərinə qaz çəkilir. Azərbaycanda elə kəndlər var ki, ona çəkilən qaz infrastrukturunun dəyəri 300 il o kənd qaz istifadə eləsə onun dəyərini ödəmək, oradan yaranan mənfəət onu ödəməyəcək. Amma Cənab Prezident tələb odur ki, o vətəndaş da ondan faydalanmalıdır. Bizim neft gəlirlərimizdən, milli sərvətimizin hər bir vətəndaşa faydası hiss olunmalıdır. 3000-dən artıq məktəb tikilib, təmir olunub, istifadəyə verilib. Mişan müəllim, bizim əhali çox gözəl artım tempinə malikdir. Bu bizim böyük xoşbəxtliyimizdir. Bilirsiniz ki, bir çox ölkələrdə bu ciddi problem olsa da bizim böyük xoşbəxtliyimiz ki, bizdə təbii artım normal şəkildə, yaxşı bir şəkildə gedir. Əgər hər il birinci sinifə, sizin üçün maraqlı olar bəlkə bu rəqəm, 160 min uşağımız hər il birinci sinifə gedir. Biz hər il 100 min nəfər artırıq. Bu nə deməkdir? Bu, hər il bu qədər insanlar üçün əlavə məktəb deməkdir, əlavə infrastruktur deməkdir, əlavə şərait deməkdir, əlavə iş yerləri deməkdir. Bu, sadəcə göründüyü qədər sadə proseslər deyil. Və Cənab Prezident bunların hər birinə olduqca qayğılı yanaşır. Olduqca bu insanların həyat səviyyəsinin daimi və dayanıqlı olması üçün tədbirlər görür. Və bunların da, Mişan müəllim, kökündə siyasi sabitlik durur.